ölkədə ən çox çörək yiyən bölgələrlə bağlı məlumat verilmişdi və məlum oldu ki, Bakı ən az yiyən, Quba-Xaçmaz bölgəsi isə ən çox çörək yiyən bölgədir. Biz də araşdırdıq görək nə məsələdir, niyə Qubalılar çox yiyir? Bilmirəm, indi bu statistikanı nəyə əsaslanaraq hazırlayıblar, nə qədər reallığı əks etdirir. Şimal zonası. Əslində, ölkə olaraq, Azərbaycan, millət olaraq çörəyə üstünlük verən qaldır. Hə, əlbəttə. Yəni, çörək yeməsək doymuruq. Xəngəllə çörək yiyən adamlar var. Xəngəli çörəklə yiyən adamlar var daha da. Xəngəli olmaz da. Axır olar, xəngəli inanmıram. Allah haqqı var. Xəngəli. Hə, niyə yox? Doymur da, qardaş, adam doymur. Qarın doy, göz doymur. Aşı görmüşəm. Hə, aşı heç, aşı sıradandır. Aşı sən, aşıda bir axtarsan xeyli adam var aşı çörəklə, artıq təəccüblü deyil. Sən xəngəldən də, makaronundan danış. Daha yox. Ayy. Nəsə, sujətə keçək, biz söhbətimiz. Yazın gəlsin, makaronu çörəklə yiyənlər yazsınlar. Makaronu supu demir ya. Yox, sup yox, bildiyim makaron. Yiyənlər var da, mən nə deyirəm? Nə bilim var. Sujətimizi izləyək. Azərbaycanda il ərzində adam başına 133 kiloqram çörək və çörək məhsulları istehlak edilir. Dəhşət dərəcədə çörək yeyirəm. Məsələn, elə olur makaronu da çörəklə yeyirəm, doymuram deyə. Qətiyyən tərk edəmirəm, yəni çörək yeməsəm mən qətiyyən doymuram. Yəni, özümüz tələbə olduğuna görə evdə ən çox istifadə olunan çörəkdir. Səhər mütləq yeməyim, səhər yeməyində mütləq. Günorta da çox yox, 2 dilim, belə 3 dilim. Yox, yeyirəm çörəyi. Təzadlarını görürəm. Həm kökəlmək, həm digər. Əslində, istifadə etmək istəmərəm. Şərt o deyək ki, çörəklə bir gündə yiyəsən bunu hamısını. Yox, bir dilim də kifayət edir, amma məsləhətdir ki, çox yiyilmək lazım deyil. Hər kəs, əksər insan çörək yeməyi sevir məncə. Mən özüm də daha çox yemək olmasa belə çörəyə gətirib yeyirəm, yəni elə bir insana. Mütəxəssislər deyirlər ki, çörək qəbulu insanın yaşından və fiziki aktivliyindən asılı olaraq dəyişməlidir. 200 mg-dan başlayır, 500-600 mg-a qədər dəyişir. Gündəlik lazım olunan miqdarı keçdikdə bu zaman artıq çəkiyə və yaxud həzm problemlərinə gətirib çıxardır. Gün ərzində yaxşı olar ki, 30-60 mg-a qədər çörək qəbulu, bu da 1-2 dilim çörək edir ki, bunu səhər yeməyində və günorta yeməyində 25 yaşa qədər insanlar qəbul edə bilər. Həkim gastroenterolog deyir ki, həzm probleminə və şişkinliyə səbəb olan buğda və onun bişirilmə texnologiyasıdır. Təəssüflər olsun ki, müasir texnologiya zamanı buğdanın qabığı da atılır, üşeymi də atılır, yəni faydalı hissələri tamamən atılır. Ancaq onun endospermindən istifadə olunur, ağ un hazırlanır ki, bax buna görə də bu çörəklərin müəyyən qədər insan orqanizmə zərəri vardır. 8 yaşa qədər çörək qəbul edən insanlar müəyyən bir yaşdan sonra çörəyi tamamilə qida rasionundan çıxararsa, onların orqanizmində bir qrup vitaminlər və faydalı elementlər azalmağa başlayacaq. Çörəkdən tamamilə imtina etmək mümkün olmasa da, onu əvəzləmək mümkündür. Yaxşı olar ki, tam kəpəkli buğda unundan istifadə etsinlər. Ev üsulu hazırlanan çörəklərin bir faydası da ondan ibarətdir ki, bu zaman təbii mayadan istifadə edirlər ki, bu da insan orqanizmində faydalı bakteriyaların olmasına və orqanizmin immun sisteminin güclənməsinə xidmət edir. Faydalıdır tam taxıllı, bütöv buğdadan hazırlanmış un və həmin undan hazırlanmış çörəklər. Çovdar çörəyi, çünki çovdar çörəyində həmin o endosperm hissə kiçikdir, onun digər hissələri daha üstünlük təşkil edir, buna görə faydalıdır. Kəpəkli çörək, yəni bunlar istifadə oluna bilər, hətta faydası var. Ölkəmizdə ən az, yəni il ərzində adam başına 118 kiloqram çörək Bakıda istehlak edilir. Bakıdan sonra ən az çörək istehlak edən regionlar Qazax Tovuz, Naxçıvan Muxtar Respublikası və Abşeron Xızı regionudur. Quba, Xaçmaz və Qarabağ regionlarında isə çörək istehlakı orta göstəricidən xeyli yüksək, yəni il ərzində adam başı 155 kiloqramdır. Ən az çörək istehlak edən regionlarımız Qazax Tovuz. Niyə? Çünki Qazax Tovuzun öz çörəyi var, onların xəngəli var. Onların çörəyə ehtiyacı yoxdur. Çörək orada az tikə bilir. Amma maraqlı sujet idi. Bilmiş olduq ki, insanlar hətta orada cavan oğlan deyir ki, yəni bəzən ac olur, amma məsələn yemək yox, sadəcə çörək yemək istəyirəm. İnsanlarımız da var da, məsələn çörəyi alırlar marketdən, mağazadan. Onu yarısını evə yeyə gəlirlər, yarısı çatır evə. Ən çox da qırt-qırt hissəsi var. Qırtlayan hissəsi, nə mütəndir, zavod çörəyinin... Hələ sən onun üstündə tamat çəkəndə bilmirsən nə dadır. Sən onun üstündə simetan çəkəndə bilmirsən nə dadır. Səhər-səhər.
Hələ onu pomidor yumurtaya batıranda bilmirsən nə dadı. Bilirsən, amma indi bilmirsən. Təsəvvür edirəm, dadını hiss edirəm ağzımda. Nə bilim, valla. İnsan niyə tam ata maraqlı olsun ki, amma neyini yiyik?